Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Naxçıvan Dövlət Universiteti televiziyasında Endo xəbəri izləyirsiniz. Naxçıvan Muxtar Respublikası Ali və Orta İxtisas Təhsili Müəssisələri tələbələrinin basketbol üzrə Naxçıvan Muxtar Respublika birinciliyinə start verilib. Naxçıvan Dövlət Universiteti İdman Klubunda keçirilən tədbirdə çıxış edən universitetin rektoru, Naxçıvan Muxtar Respublikası Basketbol Federasiyasının sədri Elbrus İsayev çıxış edərək, Muxtar Respublikada idmana göstərilən yüksək dövlət qayğısından danışıb. Bildirilib ki, ölkəmizdə bütün idman sahələrinin uğurlu inkişafı ilə yanaşı basketbol idman növünə də xüsusi önəm verilir. Universitetin idman sahəsindəki uğurlarından bəhs edən rektor, qazanılan nailiyyətlərin ölkədə və Muxtar Respublikada idmanın inkişafına, gənclərin mənəvi fiziki cəhətdən sağlam yetişməsinə göstərilən diqqət və qayğının nəticəsi kimi qiymətləndirib. Rektor universitetdə basketbol idman növünə marağın artdığını dilə gətirib və yarış iştirakçılarına uğurlar arzulayıb. Naxçıvan Muxtar Respublikasının Gənclər və İdman Naziri Ramin Hacı ölkəmizdə uğurla həyata keçirilən dövlət gənclər və idman siyasətindən danışıb. Qeyd edilib ki, bu sahədə aparılan məqsədyönlü siyasət nəticəsində ölkəmiz bir sıra idman yeniliklərinə imza atıb, Azərbaycanda böyük idman infrastrukturu yaradılıb, Respublikamız dünyada idman ölkəsi kimi tanınmağa başlayıb. Vurğulanıb ki, ölkəmizdə həmçinin Muxtar Respublikamızda idmanın müxtəlif növləri üzrə Avropa, dünya çempionatları, beynəlxalq turnirlər keçirilir. Nazir universitetdə keçirilən mütəmadi idman oyunlarını yüksək qiymətləndirib. Sonra xarici tələbələrlə iş üzrə dekanlığın tələbələri və Naxçıvan Universitetinin tələbələrindən ibarət basketbol komandasının oyununa start verilib. Qızğın mübarizənin sonunda xarici tələbələrlə iş üzrə dekanlığın tələbələri qalib gəlib. Həmin gün tibb və texniki kollec arasında oyun keçirilib, tibb kolleci yarışı qazanaraq ikinci tura vəsiqə qazanıb. 2 gün davam edən oyunda 6 komanda iştirak edib. Finalda Naxçıvan Dövlət Universitetinin xarici tələbələrdən ibarət komandası ilə Naxçıvan Dövlət Universitetinin digər komandası görüşüb. Gərgin mübarizənin nəticəsində əcnəbi tələbələrdən ibarət komanda 33-23 hesabla başa vurub. Beləliklə, yarışın nəticələrinə görə Naxçıvan Dövlət Universitetinin xarici tələbələrdən ibarət komandası qalib olub, Naxçıvan Dövlət Universitetinin digər yığma komandası isə ikinci yerə çıxıb. Üçüncü yer uğrunda aparılan yarışda Naxçıvan Müəllimlər İnstitutunun komandası ilə Tibb Kollecinin komandası mübarizə aparıb. Tibb Kollecinin komandası qalib gələrək üçüncü yeri qazanıb. Yarışların sonunda idmançıların mükafatlandırma mərasimi baş tutub. Universitetin rektoru Elbrus İsayev, Naxçıvan Muxtar Respublikasının Gənclər və İdman Naziri Ramin Hacı, Muxtar Respublikada basketbolun inkişafı üçün keçirilən yarışların əhəmiyyətindən danışaraq yarış iştirakçılarını təbrik ediblər. Rektor Basketbol Federasiyasının və Gənclər və İdman Nazirliyinin birgə təşkilatçılığı ilə keçirilən yarışların mütəmadi olacağına diqqətə çatdırıb. Daha sonra mükafatlandırma mərasimi olub. Yarışın qalibi və mükafatçılara diplom və kubok təqdim edilib. Qeyd edək ki, ötən il universitetdə basketbol üzrə ictimai hakimliyi üçün təşkil edilən seminarda fəallıq göstərən tələbələr də yarışlarda uğurla hakimlik etdiklərinə görə diplomla təltif ediliblər. Endo xəbəri izləyirsiniz. Naxçıvan Dövlət Universitetinin professoru Teymur Abbasovun İdari Etmə Uçotu Beynəlxalq və Milli Uçot Standartları kitabının təqdimatı keçirilib. Bu münasibətlə keçirilən tədbiri giriş sözü ilə açan Universitetin rektoru Elbrus İsayev, Ali Təhsil Ocağında dərs vəsaitlərinin təqdimatının keçirilməsinin ənənəvi hal aldığını qeyd edib. Bildirilib ki, müəllif tərəfindən ərsəyə gətirilən dərs vəsaitində təkcə müəllim, bakalavr, magistr, doktorant və dissertantlar deyil, həm də menecerlər, iqtisadçılar, baş mühasiblər, peşəkar mühasiblər, maliyyətçilər və auditorlar da istifadə edə bilər. Rektor ömrünü gənc nəslin öyrədilməsinə həsr edən müəllifə yeni yaradıcılıq uğurları arzulayıb. Tədbirə onlayn qatılan Azərbaycan Respublikası İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktorunun müavini, İqtisad Elmləri doktoru Ramil Hüseynov kitabın fəsilləri haqqında ayrı-ayrılıqda məlumat verib. Vurğulanıb ki, kitabda idarə etmə uçotunun predmeti və metodu, strukturu və müqayisəli xarakteristikası məsələləri geniş izah edilib. Bildirilib ki, müəllif dərs vəsaitində dünya ölkələrində milli mühasibat uçotu sistemləri və Azərbaycanda idarə etmə uçotunun qərb idarə etmə uçotuna uyğunlaşdırılması problemlərinə toxunub. İqtisadiyyat kafedrasının müdiri, iqtisad üzrə fəlsəfə doktoru Dosent Ceyhun Mahmudov qeyd edib ki, dünya üzrə bu sahəyə diqqətin artdığı bir vaxtda Muxtar Respublikada ana dilimizdə bu cür dərs vəsaitinin hazırlanması təqdirə layiq aldı. Vurğulanıb ki, müəllifin gərgin əməyi nəticəsində ərsəyə gələn 9 fəsil və əlavələr və idarəetmə üsuluna dair terminoloji lüğətin əks olunduğu kitabın fəsillərinin hər birində bu sahə ilə bağlı geniş araşdırmalar oxucuların diqqətinə çatdırılır.
Dünya və Menecment İqtisadiyyatı Kafedrasının müdiri, İqtisad üzrə fəlsəfə doktoru Dosent Cavadxan Qasımov bildirib ki, dərs vəsaitində idarəetmə üsulunun nəzəri metodoloji əsasları, məsrəflər və onların təsnifatı, eyni zamanda məhsulların, işlərin və xidmətlərin maya dəyərinin kalkulyasiyası əsasları nəzərdən keçirilib. Çıxış edənlər müəllifi təbrik edərək ona yaradıcılıq uğurları arzulayıblar. Sonda müəllif kitabın ərsəyə gəlməsində göstərilən diqqət və qayğıya görə minnətdarlığını ifadə edib. Fəxriyə Səyyodova, Hüseyn Rəhimov, Asiya Nuriyeva, Endu Xəbər. Davam edirik. Naxçıvan Dövlət Universitetinin kimya kafedrasının dosenti Mirnazim Seyidovun 70 illik yubileyi qeyd edilib. Ali Təhsil Ocağının rektoru Elbrus İsayev ömrünü elmə, təhsilə sərf edən müəllimlərin yubileylərinin keçirilməsi onlara olan diqqət və qayğının bariz nümunəsi kimi dəyərləndirib. Müəllimliyi sevdirmənin yeganə yolunun şəxsi nümunə olduğunu qeyd edən rektor bildirib ki, bu cür müəllimlərin həyat yolu tələbələrə əsl örnəkdir. Rektor yubileyarı təbrik edərək ona sağlıqlı ömür, uğurlu peşə fəaliyyəti arzulayıb və elmi pedaqoji fəaliyyəti qiymətləndirilən müəllimə universitetin fəxri fərmanını təqdim edib. Təbiətşünaslıq və Kənd Təsərrüfatı Fakültəsinin dekanı, pedaqojika üzrə fəlsəfə doktoru Dosent Bəhruz Məmmədov bildirib ki, Mirnazim Seyidov 1951-ci il Şahbuz rayonunun Küçük kəndində anadan olub. O, 1958-ci ildə Küçük kənd orta məktəbinə daxil olub və məktəbi müvəffəqiyyətlə bitirdikdən sonra təhsilini Naxçıvan Pedagoji Məktəbində davam etdirib. Vurğulanıb ki, bir müddət Şahbuz rayonunun kəndlərində müəllimlik fəaliyyəti ilə məşğul olan Mirnazim Seyidov 1972-ci ildə Həsən bəy Zərdabi adına Kirovabad Dövlət Pedagoji İnstitutunun kimya-biologiya fakültəsinə daxil olub. 1987-ci ildə Naxçıvan Dövlət Universitetində müəllim kimi işləyən Mirnazim Seyidov baş müəllim, dosent vəzifəsi üzrə fəaliyyət göstərib. Diqqətə çatdırılıb ki, Mirnazim müəllim 96 elmi və elmi metodiki məqalənin 3 müəllifli şəhadətnaməsinin və 2 metodiki vəsaitin müəllifidir. Kimya kafedrasının müdiri, kimya üzrə fəlsəfə doktoru, dosent Şəmil Mahmudov və kafedranın müəllimləri yubileyarla bağlı xoş xatirələrini bölüşüb və ən səmimi arzularını ifadə ediblər. Kimya müəllimliyi üzrə 3-cü kurs tələbəsi Jalə Əsgərli, tələbələr adından onlara xüsusi qayğıkeşliklə yanaşan, kimya elmlərinin sirlərini xüsusi həssaslıqla öyrədən Mirnazim müəllimi təbrik edib, xoş arzularını səsləndirib. Sonra yubilyar ona göstərilən diqqət üçün xüsusi minnətdarlığını ifadə edib. Səadət Əliyeva, Aysiyyə Nuriyeva, Etibar Dərbəndəliyev, Endu Xəbər. Şıxmahmud kənd tam orta məktəbin şagirdləri Naxçıvan Dövlət Universitetinin texnologiya mərkəzi ilə tanış olublar. Əvvəlcə şagirdlərə Universitet və Texnologiya Mərkəzi haqqında məlumat verilib. Sonra toxuculuq və tikiş texnologiyası, kulinariya kabinələri, metal və ağac emalı üzrə emalxana ilə tanışlıq olub. Şagirdlərə xalçaçılıq və toxuculuq, tikiş texnikası, xalça nümunələri, onların toxunma qaydası, tələbələr tərəfindən hazırlanan əl işləri, milli geyimlər, süfrə mədəniyyəti, qida məmulatlarının hazırlanma texnologiyaları haqqında ətraflı məlumat verilib. Qeyd edilib ki, texnologiya müəllimliyi ixtisasında təhsil alan tələbələr burada dərslərdə öyrəndiklərini təcrübədə tətbiq edərək biliklərini möhkəmləndirirlər. Qeyd edək ki, şagirdlər kabinələrlə tanışlıq zamanı verilən məlumatları təcrübədən keçirib və görüşdə fəal iştirak ediblər. Görüş iştirakçılar tərəfindən maraqla qarşılanıb. Sonra əl işlərinin satışının həyata keçirildiyi sosial xidmət mərkəzi ilə tanışlıq zamanı tələbələr tərəfindən hazırlanan müxtəlif əl işlərinə baxış olub. Sonda çay süfrəsi arxasında şagirdləri maraqlandıran suallar cavablandırılıb. Fəxriyə Səyyadova, Fərid Əliyev, Ramin Xəlilov, Endu Xəbər. Belə hörmətli tamaşaçılar, bugünə təqdim edəcəklərimiz bu qədər. Endu Xəbərin növbəti buraxılışında yenidən görüşmək ümidi ilə sizlə sağollaşırıq. Sonda qeyd edək ki, xəbərlərimizi endu.edu.az saytına daxil olub, YouTube kanalımızdan və digər sosial şəbəkə hesablarımızdan izləyə bilərsiniz. Sağ olun, sağlıqla qalın.